Aqil bəy, təbrik edirəm. Teşekkür ederim. Növbəti yaş və zarafat günü, yalan günü, həqiqət. Aqil Abbas doğum günü və uzun illər doğum gününü qeyd eləməyən bir insan üçün bugün İndi 4 ildir gedib Ağdamda eləyirəm. Real televizyayla gedirik. Elə bu dəfə də ondan getmişdik. bu dəfə də 4 gün Qarabağda 4 oldunuz. gün Qarabağ. Təəssüratlarınız necədir? Çox xoş, çox ləzzət elədi. Böyük tikindi işləri gedir. Adamın ürəyi açılır. Bir şəhər Ağdam, yeni bir şəhər salınır. İlham Əliyev Ağdamda möhtərəmdir, öz şəhərini salır. O şəhəri ilk dəfə abadlaşdıran Pənah xan olmuşdu. Çünki o azad iqtisadi zonunu yaratmışdı. Bütün ətraf rayonlardan, kətlərdən amma axışmış. Çünki vergini ləğv eləmişdi Ağdam. O da böyük inkişaf eləmişdi və şəhər abadlaşmışdı falan. Sonra ermənilər həmən şəhəri dağıtdılar, bildiğin kimi. Daşlar üstə qalmadı. İndi həmən şəhəri möhtərəm prezident özü dikir, öz şəhərini dikir. Öz zövqünə uyğun, dünya standartlarına uyğun bir şəhər dikir, 100 minlik bir şəhər dikir. İnanıram ki, orada 150 min adam yaşayır. Dikir və bəlkə də gələcəkdə adam elə paytaxt olur. Artıq o barədə söhbətlər Bəli, olacaq. Çünki xeyli onu çoxalıb. o cür tikilir ona görə. Həm də Bakını necə Bakı bütövlükdə Azərbaycan Ağdamı xilas elədiyi kimi Ağdamda Bakını xilas eləyə bilər. Sizə elə gəlmir ki? Olar. Çünki Bakı tıxazdan, Bakı problemlərdən 100 min adam şəhər tikir. İndi və o böyüyü 160 min olar, 150 min olar. İkinci tərəfdən də artıq uç kənd tikilir, kətlər tikilir, eləyir. Böyük bir yəni paytaxtdır da Ağdam paytaxtı. Əvvəla Ağdam həmişə Qarabağın paytaxtı olub, indi olsun Azərbaycanın paytaxtı. çox gözəl olur. Və artıq qayıdış başladı Sarızalı kəndi. Bəli, oldum Sarızalda da, qeyri-adi bir kətdir. Əvvəla bizim kətlər çox səliqəsizdir də, yadına salın, sizin kətlər. İndi yeni tikilən Parakəndə tikililərə görə. Yeni tikilən kətlər o qədər deməli planlı, o qədər ağıllı, küçələri, Nizamlı yolları, tikilir. hətta evlərin üstündə Sarızalıda günəş panelləri də qoyulur. Asfalt, küçələr, çox. Hələ stadion da tikilir. Öz evinizi tikməklə bağlı arzunuz nə vaxt üçün olur? Öz evimizi tikə bilmərəm, çünki ona görə ki, həmən ev şəhərin mərkəzidir, ora düşür gen planda hündür binalara. Hündür binalara tikir. Yəni mənim amma mənə yəqin dövlət ev verəcək oradan. İndi bir şey fikirləşir. Amma mən artıq bizim həyətimiz gen plana düşür. Artıq siz müraciət edibsiniz Ağdamda yaşamaqla bağlı. Bəli, eləmişəm. Rəsmi eləmişəm, özü də ailəmlə, xanımımla da aldım. İradə xanım nə deyir? Yox, İradə xanım deyir ki, gedək Ağdamda yaşayır. Ağdamda yaşayır. Ağdamda yaşayır, razılaşmış. Bu həm də bir stimul verər Bəli də. çox insanlara ki, millət vəkili geri qayıdırsa və bəlkə də bir ilk olaraq bir imzanız olar. Qarabağa qayıdan Yəqin ki. ilk millət vəkili. Bu günlərdə yenidən erməni revanşizmi baş qaldırmağa çalışır. İrəvanda mitinqlər, Qarabağlı ermənilərin, Qarabağda o süni şəkildə məskunlaşdırılan və sonradan öz xoşları ilə gedənlər yenidən ayaqlanmağa başlayıblar. Və xüsusilə də Azərbaycanın Qarabağı tikdiyi, qurduğu bir vandalizmə yerində cənnət yaratdığı bir dövrdə. Sözünüz varmı onlara? Nə etmək istəyirlər? Bu şiir kesin deyir, buynuz geyişəndə çobanın Çomağına sürtür. Onlar da buynuzu geyişəndə dəmir yumruğa sürtmək istəyirlər. Hiçbir şey özlərini itirə bilərlər. Başından bir ağlı söz edir, olmasa bu Ermənistanı qoruyaq, saxlayaq. Qalxarlar revanşistlər deyir, qalxarlar, yenidən müharibə eləyərlər. Nəticədə Ermənistanın özü dağıla bilər. Bu dəfə deyirsiniz, müharibə artıq Sərhədi keçəcək. Şərti sərhədi özü. Onlar əgər bunu eləsələr, bizim hücumu indi hər gün atəşkəs pozurlar. Biraz da belə qələtlər eləsələr, onda dəmir yumruq işin görər. Siz müşahidə elədinizmi? Neçə günlər ərzində intensiv şəkildə atəşkəs pozulur. Olar ki, hər gün atəşkəs. Azərbaycan elə təmkindən, səbrlə müşahidə eləyir bu vəziyyəti. Sizcə bu nə qədər davam eləyər? Səbri var da insanların, müəyyən səbri. Belə də şərtlərimizi qoymuşuq, onlara deyir razıyıq.
İndi iki madde qalıb ki, o biri boş maddədir, yəni ATƏT ləğv olunması. Biri amma Minsk qrupu. konstitusiyada dəyişmə məsələsi. O da deyir 2 ildən sonra, hər halda sülh şərtlərimizi qoymuş, onlara deyir razıyıq. İndi bu şəkildə yenidən şeyə başlasalar, onlarlıq deyil, Avropa dövlətləri istəyir, Ukraynada uduzdular, istəyirlər bunu keçirdələr. Qafqaz regionu. Yəni bu Qafqaza keçirlər. Elə yer gəlmişsən, Almaniyanın prezidenti bu qədər qeyri-ciddi olasan ki, qondarma qurumun o əski parçasını öz şəklinə yanaşıb Üzr paylaşasın. istəyir, məsələn, Amma məsələ o hər... Məsələ üzr istəmək deyil. Mən də deyirəm, faşist o. Üzr istəyirəm. Faşist sən özü Hitlerin nəslindənsən. Və indi deyirəm ki, üzr istəyirəm. Onunla iş düzəlir. İndi səhv eləyib, indi üzr istəyir, falan eləyir. Deyəsən Azərbaycana gəlmək istəyir. Bəli, səfər öncəsi özü də. Gəlmək istəyir, gəlsin də biz qonaqpərvərik. Gələr, görər, onu apararıq. Dağılmış Qarabağa. Görər nə var, nə yox. Dəvət eləyərik. Heç şübhəsiz ki, amma Avropa İttifaqının bu missiyasını da ömrünü uzatdılar. Paşinyan o konstitusiya vədlərini. Tulalıq eləyirlər də, gəlsinlər, fırlansınlar da, şərti sərhəd boyuna qədər fırlansınlar. Mən onunla bağlı ədalətdə bir yaxşı yazmışdım. Amma demək biraz zayıfdır. Onu yazmaq olar, amma demək, belə şey olmaz. İndi fırlanırlar belədən belə, sülənirlər daha doğrusu. Qabaq ATƏT sülənirdi. Mən həmişə yazırdım ki, ATƏT gəlib sülənməyə qəzetdə. İndi də bunlar sülənir. Durbinlə baxır, bax da durbinlə. Mən də yazmışdım ki, qəzetə uşaqlar, onlar sizə durbinlə baxanda hər yerinizi göstərir, şeyinizi göstərir. Bu erməniləri ən yaxşı tanıyanlardan biri hesab edirəm sizi. Bütün mahiyyətinə bələdsiniz, hayları. Bu tayfa ilə nə vaxtsa yenidən bircə yaşayış mümkündür. Mən inanmıram. Bir yəni münasibətlər düzələr, nə bilim, geliş-gəliş ola bilər, amma əvvəlki, bilirsiniz, yara çox təzədir. 30 ildə təxminən 25 min şəhid olub, 40 min qazi var, amma yaralıdır. O cümlədən məsələn, mənim bacımın ərdə şəhid olub, qızı, uşağını da görmədən. İndi nətər bağışlayır? Mən yazıçam da humanist olurum. Olanlarıma demişəm ki, nə qələt eləyiblərsə ermənilər bağışlayaram. Amma gəlin mənim anamın, qardaşımın, Azərbaycanların qəbrini dağıtdıqlarına görə heç vaxt onları bağışlamayın. Mən öləndən sonra da onları bağışlamayın. O sizin bir vəsiyyətinizdir övladlarınız. Vəsiyyətim budur, övladlarım. Və ermənilər vaxtaşırı Qərbi Azərbaycanlıların qayıdışı müqabilində erməni rəsmilər Qarabağa ermənilərin qayıdışı, ya da Bakı-Sumqayıda iddia irəli sürürlər. Bu bərabərlik mümkündürmü? Yox, əvvəla bir söz deyim. Biz onlara neçə dəfələrlə, 100 dəfə müraciət elədik ki, vətəndaşlığı qəbul edin, qalın Xankəndində də yaşayın, Əsgərəndə də, harada istəyirsiniz yaşayın. Dəfələrlə bunu möhtərəm prezident təklif elədi, görüşlər oldu, Arayakla Yevlaxda bizim nümayəndələr görüşdü. Qəbul eləmədiniz. Sən qəbul eləməyəndən sonra sən nətər gəlib burada yaşaya bilərsən? Məndən bir hüquqa malik ola bilərsən, deputat seçilə bilərsən. Nətər? Mümkündür. Qəbul elə gəl, gözümün üstü olmasa da gəldi, burada yaşadı, kim nə deyir ki? Amma Qərbi Azərbaycanlılar qayıtmalıdır da bunun başqa öz yurdlarına. Onlar da qayıtsayaq ki, onlar da Ermənistan vətəndaşlığı qəbul eləməlidir. Çünki qanun necə biz təlif edirik, onlar da onu təlif edəcək. Qayıdarlar. Yəni adam qayıdacaqlar, bilirsiniz. Bəzən, mən bir söz deyim, Qarabağ qayıdışda da bəzən zor tətbiq eləmək lazım. Məcburi köçürmək lazımdır adamları. Könüllü şəraitində. İndi bu barədə parlamentdə bir dəfə möhkəm bir çıxış edir. Hesab edir ki, dəmir yumruq yenidən özünü göstərməli. Hə, göstərməli. Bəs deyil. Aqil bəy, yaşın ağırlığını hiss eləmirsiniz. Xüsusilə də Qarabağ zəfərindən sonra artıq yeni bir həyat. 30 ilimizi də erməni uğurlayıb da. 30 il, mənim indi əslində götürsək 42 yaşım var. 30 il erməni var. Amma təbii ki, yaşlandıqca adam hiss edir. Telefonunuzu söndürə bilərsiniz, bir canlı söhbətimizə mane olmasın. Bugün təbriklər çox olacaq təbii ki sizə. Nə yazırsınız hazırda? Bilirəm siz qələm adamsınız və hər zaman yeni əsərləriniz olur. Adamla bağlı bir xatirə povest yazıram. Qarabağla bağlı.
Film kimi povest olacaq. Yok yok. Əslində mənim yazılarımın son zamanlar hələsi bir filmdir. Bəli. Sadəcə o kim çəkici var, kim çəkir. Siz də yazısı anar kimi film çəkilməsindən nigaransınız. Təbii ki, nigaranam. İndi ikinci 17 əsərim deyir var. Doğrunun ikincisini təqdim eləmişəm. Mədəni Nazirə bəyənib görən olacaq. Və bu sizi narahat eləmir ki, yazırsınız, qalır və çəkilmir. Bəli, özdə çox gözəl povestlərim var, filmlik hamısı. Elə son əsərlərim də filmlikdir. Məsələn, Camuş Bağa girdi gəl povesti. Və yaxud da ki, deyək, donuz tutarağı, donuz kebabı, Aşotun məktubu bir filmdir. Elə çay qırağındakı o Çay qırağında bitir su qalan ağaçlar. Bunlar filmlərdir. Hələ ayrıları da var. Sonuncu posta var. Yəni, özdə senari şəklində yazmışam. Bu sədd harda ilişir qalır ki? Buna necə səddi aşmaq olar sizcə? Görürüm o, gərək kimsə pul buraxa, sponsor ola, film pul deməkdir. Mədəni Nazir burnamızı çəkə bilməz ki. Kimlərsə sponsorluq eləyir, böyük şirkətlər, sonra da film olsun onların. Amma çəkilsin. Və sədrin də deyəsən bugün təbrik oldu sizə, eləmi? Bugünlər yoxsa Gül dəstəsi komitədə təbrik oldu. Ən böyük arzunuz bundan sonra nədir? Qarabağ arzunuza çatdınız və filmlərlə bağlı da istəyiniz var. Amma yəqin ki Ağdamı təmiz adamlara köçmüş vəziyyətdə görmək. Ən böyük arzum Ağdamların Ağdama qayıtması. Və Ağdamda yaşamaq da təbii ki haqqınızdır, eyni zamanda arzunuz, istəyinizdir. Allah bütün arzularınızı çatdırsın, Aqil müəllim. Allah sizə ömür versin, İradə xanımla bərabər, övladlarınızla bərabər uğurlar. Sağ olun.